Mənim Məmməd Ağa rayonuna, Ucar rayonunun mərkəzi kitabxananın uşaq şöbəsinin əməkdaşıyam. Gəlin bu gündə rayonumuzun psixologlarının karantin günlərinin vaxtı daha səmərəli dəyərləndirmək üçün valideynlərə və evlatlarına psixoloji tövsiyələrini dinləyin. Əziz valideynlər, bu gündə siz psixologlara müraciəti məhz sizlərədir. Evdə qaldığımız bu karantin günlərində evlatınızın fizioloji sağlamlığını qorduğunuz qədər psixoloji sağlamlığını da qorumaq məhz sizin əlinizdədir. Onlarla daha çox səmərəli vaxt keçirməyə, müsiyyətli olmağa, evlatınızda məsləhət vermək əvəzinə fikirlərini dinləməyə çalışın. Əsasən də yeniyetmə evladı olan valideynlər. Bildiyiniz kimi yeniyetmələk yaş dövrünü biz böhranlı yaş dövrü adlandırırıq. Bu dövr 2 yaş dövrü arasında qalır, kiçik məktəbli və gənclik keçid dövrü arasında qalan bir dövrdür. Bu dövrdə ona qarşı müəyyən həssaslıqla yanaşmalı, fikirlərini dinləməyə daha çox diqqət göstərməliyik. Yeniyetmələk yaş dövründə əsasən yeniyetmələr özlərini ailələrinin qarşı sübut etdirməyə çalışırlar. Bəzən valideynlər deyirlər ki, evladım çox inatkardır. Bu inatkarlığın səbəbi isə ailədən qaynaqlanır. Ailə ona nəyəsə icazə verməyəndə daha da onun üstünə düşür və ailənin istəmədiyi şeyi etməyə cəhd göstərir. Bunun səbəbi isə yeniyetmələrdən öyrəndikdə, yeniyetmələr valideynlər tərəfindən başa düşülməməkdən şikayət edirlər. Onlar fikirləşirlər ki, valideynimə nəyəsə danışacağım, ancaq valideynim məni başa düşməyəcək. Bu zaman bizim valideynlərə ən böyük məsləhətimiz odur ki, evladınızla danışın. O sizə qulaq asmaq istəməsə belə, siz onunla danışmaqdan əl çəkin. Hörmətli valideynlər, bugün biz psixologlara müraciəti siz valideynlərədir. Evdə qaldığınız müddətdə övladlarınızın bəzi hərəkətləri sizləri təbdən çıxara bilər. Belə olan hallarda çalışın onların diqqətini yayındırın, pis davranışlarını erkən müəyyən edin və onların diqqətini pis davranışdan yaxşı davranışa istiqamətləndirin. Onlar narahat davranmağa başlayanda hər hansı bir maraqlı və əyləncəli oyunla onların diqqətini yayındırın. Unutmayın ki, kiçik yaşlı uşaqlar üçün ən faydalı və terapevtik bir vasitə oyundur. Karantin müddətində çalışın övladlarınızla daha çox vaxt keçirib, ailə üzvlərlə birlikdə sürekli rollu oyunlar oynayın, birlikdə film izləyin və ev tapşırıqlarını birlikdə həll edin. Belə olan hallarda həm birlikdə əyləncəksiniz, həm də uşaqlar özlərini güvənli hiss edərək qorxularından azad olacaqlar. Bugün bütün dünya koronavirus pandemiyasının təsiri altındadır. Milyonlarla insan eyni qorxu hissini yaşayır. Aydın məsələdir ki, bu qorxu hissi uşaqlarda öz təsirini davam etdirməkdədir. Uşaqlar bu qorxu hissindən necə edək ki, kənarda qalsınlar? Bunun üçün onlara ilk əvvəl bu qorxu hissinə qalib gəlmək üçün qorxu hissini idarə etmə bacarığını vaxtında və zamanında aşılamalıyıq. Dünyanın evdə qal çağırışına düzgün əməl etməliyik. Günün rejimini düzgün istiqamətləndirməliyik. Düzgün qidalanma, yuxu rejimi, onlayn dərs dinləmə və s. Müəllimin verdiyi tapşırıqları vaxtında və yerində həll etmək. Uşaqların öz ailələri ilə vaxtında zaman keçirilməsi və s. Əziz valideynlər, uşaq çalışın, uşaqlarınızın yanında olmalı bacarın. Bu gün sizin öhdənizə böyük məsuliyyət düşür. Bu baxımdan uşaqlarınızın gələcəyini düşünərək, onlar gələcəkdə... Əziz valideynlər, uşağınızı tanıyın. Hər kəs mükəmməl evlat yetişdirmək istəyir. Lakin uşağın xüsusiyyətlərini nəzərə almır. Hər uşağın özünə məxsus qabiliyyəti var. Çalışaq, uşağın bu qabiliyyətini üzə çıxardaq. Evlatlarımıza müsbət düşünməyi, optimist olmağı aşılayın. Onların gün rejimini səmərəli planlaşdırın ki, məktəbə adaptasiya asan olsun. Gəlin, evdə qalaq, güclü olaq.